Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube izləyicilərimiz. Bugün sizə Zabratda elə bir evi təqdim edəcəm ki, evi almasanız belə videosunu izləməyiniz məsləhətdir. Tamamilə şəxsi tikili ev, tam hazır girib yaşaya biləcəyiniz ev, sənədi də kupçadır. Evimiz yerləşir Zabrat 1-də 118 nömrəli marşrut yolundan cəmi 150 metr məsafədə, ümumilikdə 3 sot torpaq sahəsindədir. Yerdən də 14-15 daş kürsüdə tikilib. 4 otaq evimizin 2-ci mərtəbəsində yerləşir. 1-ci mərtəbədə əlavə bir neçə köməkçi otağı yerləşir. Köməkçi otaqlara giriş hissəsi isə evin qarajındandır. Hazırda qarajını çəkiş edib göstərə bilməyəcəm. Ev sahibləri orada olduğuna görə. Sağ tərəfdə isə kombo otağı yerləşir. Evin ətrafına keçmək üçün sol tərəfdən zaboru ilə məsafəsi saxlanılıb. Həyətimiz yarı hissə tamit daş. Əlavə boş torpaq sahəsi də saxlanılıb. Mərkəzi kanalizasiya sistemi də var. Həyətinə bir neçə maşın çox rahatlıqla daxil ola bilər. Evin hər bir tərəfi yaşayış olan yerdir. Kombo otağını sizə göstərim. Bura evimizin kombo otağı. Həqiqətən də almağa dəyərli evdir. Evin altı beton, üstü kəmər, dörd bir tərəfi qoşadaşdan tikilib. İstilik sistemi kombidir. Tam hazır girib yaşaya biləcəyiniz evdir. Bu da çardağına olan girişi. Ön hissəsi balkon kimi saxlanılıb. Evin hər tərəfi yaşayış sahəsi. Ümumi sahəsi 130 kvadrat metrdir. Bura dəhliz hissəsi. Tam hazır gir yaşa. Mətbəx mebeli var. Kombinin aparatı, radiatorları, sanitar qovşağın, aksesuarları hamısı qoyulub. Betonludur, kəmərlidir. Dörd bir tərəfi qoşadaşından tikilib. Evdə pollar laminatdır. Ev proyekt olaraq makrel tikən evlərin proyektinə oxşaya bilər. Düzdür, sözsüz ki, makrelin tikdiyi, yəni bizim tanıdığımız makrellərin tikdiyi evə söz yoxdur. Sadəcə çox müştərilər var ki, makrel evlərini bəyənmirlər. Ona görə də bunu dönə-dönə qeyd edirəm ki, proyekt olaraq oxşaya bilər. Amma şəxsi tikili evdir. Bu yataq otağı. Hər bir otağımızın geniş pəncərəsi var. Məktəbə yaxındır, marşrut evin yanından keçir. Marketlər hamısı evin yaxınlığındadır, böyük marketlər. Bura sanitar qovşaq, aksesuarların hamısı var. Kim alacaqsa, Allah həm alana, həm də satan müştərimizə xeyrini versin inşallah. Evin qiyməti 120 min manat deyilir. Sənədi də kupçadır, təyinatı isə xüsusi mülkiyyət. Evlə bağlı əlavə nə sualınız olarsa, buyurub zəng edərək məlumat ala bilərsiniz. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Göz haqqınızı halal edin.